Hə dostlar, bugündən bilirsiniz ki, qoruna soxduğum Heydər Əliyevin doğum günü qeyd olunur Azərbaycanda, Azərbaycan hakimiyyəti tərəfindən. Mən də istirahətli idim, dedim ki, elə bir qısa video çəkim və İlham Əliyevə dədəsi ilə bağlı öz təbriklərimi çatdırım. İlham Əliyev demək istəyirəm ki, İlham Əliyev, sənin nəslində kişi olmayıb, heç zamanda olmayacaq. Sən özün də Heydər Əliyev kimi götün böyüksən, arvadın da fahişədir, qızların da. Nə qədər gəlib kəssəniz də, nə qədər vursanız da, keçənlərin məni Heydər Əliyevin doğum gününə hədiyyə eləmişdiniz, Bayram Məmmədov hədiyyə eləmişdiniz. Amma bilin ki, bizə nə eləsəniz də yolumuzdan dönməyəcəyik. Yenə deyirəm İlham Əliyev, sənin də, ananın da, dedən Heydərin də qoruna soxum, arvadın mehribanın da, qızlarının da ağzına. Bundan sonra bu formada hər gün söyləyəcəksiniz, hər gün bu formada təhqir olunacaqsınız. Çünki siz buna layiqsiniz. Çünki siz Azərbaycan xalqına zülm etmişsiniz. Azərbaycan xalqının başına müncron gətirmişsiniz. Və bu gündən İlham Əliyev dəstəkləyənlər də, Heydər dəstəkləyənlər də, Mehriban dəstəkləyənlər də bir sözlə şaibadırlar. O insanlarda ləyaqət yoxdur, kimliyinə asılı olmayaraq.